Elmir bala, gül bala, sən xoş gəlirsən. Aqil bala, belə Nail bala, Aqil oğlu, sən xoş gəlirsən. Nadaysa, gəlirsən Elmir bala. Elmir bala, bu gündə bir dənə şişdirmə qazağı deyirlər. Şişdirmə qazağını... Yəni, biz o vaxtlar çalmışıq. İradı da düzgün tutun. Biz hamısına biz hazırıq, həmişə. Yəni, iradları da biz qəbul eləməyə hazırıq. Ancaq gördüyümüz işlərin də, yəni, bəhrəsini də görməliyik. Ana Elmir bala, ya Allahın adı, ya Allah. Thank you.
versiyaların hamısı bizdə var, hamısının məsəl üçün yəni bir dənə yollaşdı, deyir ki yəni əlin düzdüyü, bəli deyir, əl çaqqırlamalıdır zərbə, yəni onun budur. Sonra qaldı ki, o birisinə hamısı bizdə var. O qardaş mən bilirəm nə istəyir. Bax. Hamısını ki, yaşına görə gözəldir, yaxşıdır. İndi kiminsə xoşuna gəlir, kiminsə xoşuna gəlmir, o özləri bilərlər, amma yəni 13 yaşında Elmir yəni böyük sənətkarlar hamısı qiymətini verirdi. Hələ də davamı gəlir və örgənir. İnşallah Allahın köməkliyi ilə Elmir balanın musiqi kollecində görəcək. Allah qoysa. Niyyət eləmirəm, Elmir bala, vəsiyyət edirəm. Musiqi kollecinə girəndə də mənim o qoznalarım var, 35 lazımdır. O da sənin ana südün kimi halalım olacaq. O da Evləniz müəllimdən sana bir hədiyə, yadigar olacaqdır. Evləniz müəllimin yaşayış yeri Gəncə şəhəri, iş yerimiz Dəmir Yolçular Mədəniyyət Sarayının qapısı xalqımın balalarının üçün açıqdır. Bir dənə Nizad balanı da çəkinən, Nizad bala bizim Toğuz elindən gəlir, özə sənətkar balasıdır, Vidali qardaşımızın gözəl zurna ifaçısıdır. Kamera arxasında bizim Bəhruz bala, Gül bala var. Allah canınıza sağlıq versin. Sağ olun. Elmir bala, ayrı sözümüz var. Yoxdur da bu qədər, keçirdə bilərsən.